Şəhərin istənilən hissəsində yaşayan insanlar 15-20 dəqiqə ərzində həm işlədiyi yerə, həm təhsil üçün müvafiq müəssisəyə və digər sosial xidmətlərdən yararlanmaq üçün, əylənmək üçün, istirahət eləmək üçün istənilən infrastruktura yaşadığı deməli əraziyə yaxın malik olsun. Bütün dünyada bugün 15 dəqiqəlik şəhər prinsipi tətbiq olunur. Məhz bu prinsip məhz o deməkdir ki, şəhər üzrə bərabər keyfiyyətdə infrastruktur təmin olunsun.